Hər vaxtınız xeyir, Analıq Məktəbinin dəyərli izləyiciləri. Bugünkü mövzu tam tibbi mövzu olmasa da, pediatr olduğumuz üçün bizi çox maraqlandırır. Çünki hal-hazırda uşaqları zərərli qidalarla deyil, daha çox energetik içkilərlə zəhərləməyə çalışırlar. Energetik içkilərin tərkibində nəinki şəkər var, kofein və digər çox təhlükəli maddələr var ki, uşağın inkişaf etməmiş bədəninə çox böyük zərər verə bilər. Və bu barədə biz bugün pediatr, yoluxucu xəstəliklər üzrə mütəxəssis doktor Həmid Hacağayev ilə danışacağıq. Hər vaxtınız xeyir, dəyərli izləyicilər, Aysel doktor. Təəssüflər olsun ki, elə bir dünyada yaşayırıq ki, faydadan çox zərərli şeylər var və bu zərərli maddələrə məruz qalan təkcə böyüklər deyil. Yəni uşaqlar da artıq buna cəlb olunur və burada məsələ ondan ibarətdir ki, bu kontrolsuz olan bir şeyə dönüb artıq. Yəni sanki energetik içkinin ziyanı, fəsadı yoxdur və hər bir uşaq valideyn icazəsi olmadan da belə dükana daxil ola bilər. Yəni burada uşaq yeniyetmələrdən artıq söhbət gedir, hansı ki dükana özü düşə bilər, özü ala bilər. Təəssüf ki, sonu yaxşı olmayacaq və yaxşı da getmir. 2018-ci ildə aparılan araşdırmalara görə Amerika Birləşmiş Ştatlarında yeniyetmə və uşaqlar arasında energetik içkilərin satış miqdarı 30%-in üzərinə çıxır. Və bu araşdırmalarla paralel də məlumat daxil olur ki, həmin bu illərdə 2018-ci ildə aparılan araşdırma təkcə sırf o ilə aid deyil. Həmin illərdə təcili yardıma və xəstəxanaya müraciət sayı yeniyetmə və uşaqlarda da 30%-in üzərinə çıxır. 36% göstərir. Yəni bu təsadüf deyil. Yəni bu tamamilə təsadüf deyil və burada nə ilə müraciət ediblər? Əsas odur. Ani ölüm, aritmiya, ürək döyüntülərinin artımı, stres, uşaqların birdən-birə panik hallar keçirməsi, qıcolmalar, Kontrolsuz davranışları. kəskin böyrək çaşmazlığı və bu kimi halları araşdırıblar və görüblər ki, doğrudan da müraciət edən uşaqların qanında siz qeyd etdiyiniz kimi hələ digər maddələrə mən toxunmuram. Ən çox bildiyimiz, tanıdığımız kofeinin miqdarı 10 qatın üzərindədir. Yəni zaten kontrolsuz olaraq satışdadılar hal-hazırda. Firma adı çəkmirəm. Fərqi yoxdur. Hər hansı bir energetik içki olsun. Dırnaq içində deyirəm energetik. Ani yaradılan adrenalin hesabına, kofein hesabına o ürək döyüntüləri ki var, o belə deyək də xoşbəxtlik hormonu, güya ki güc gəldi hiss eləyirlər, amma uşaq orqanizmini vurub sıradan çıxarır. Mən dediyim araşdırma 2018-ci ilə aid idi. Yəni belə deyək də, əgər bu 2018-ə qədər Amerikada belə populyarlıq tapmışdısa, bizdə o vaxtlar o qədər də deyil idi. Bizdə də illər keçdikcə artdı. Amma yenə deyirəm, bu ildən ilə artır və kontrolsuz bir hala gəlir. Yəni biz əvvəl əgər valideynlərə deyirdik ki, övladlarınızı şirin qidalardan qoruyun. Nə bilim, karies olar, şəkər olar, falan olar, şokolad verməyin, falan verməyin. Görün vəziyyət nə yerə çatıb ki, biz artıq valideynlərə dönə-dönə xahiş edirik ki, övladlarınızı energetik içkilərdən qoruyun. Heç bir enerjidən söhbət getmir orada. Gördüyünüz o yalançı enerji gəlməsi ya artması, bunların fəsadı daha çoxdur. Nəinki verdiyi, belə deyək də, fayda. Ümumiyyətlə faydası yoxdur. İndi məktəblərə gedirsiniz, indi özümüz də valideynik. 10-cu, 11-ci sinifdə oxuyan şagirdlərin əlində, hərəsinin əlində bir dənə energetik içkidir. Doktor, siz görməmisiniz? 10-cu, 11-ci siniflər deyil. Yəni onları kənara qoyuram. Tutaq ki, onlar 18 yaşa yaxınlaşırlar. Müəyyən dərəcədə cinsi inkişaf dövrünü keçiblər, o çılğınlıq dövrünü keçirlər yavaş-yavaş. Yəni onlar tutaq ki, biraz inkişaf ediblər heç olmasa. Siz görsəz, hər yerindən duran uşaq, mən misal üçün məktəb yanında bir marketə girdikdə 6-cı, 7-ci sinif şagirdinin firmasından, markasından asılı olmayaraq energetik içki aldığını görürəm. Və sizcə burada günahkar kimdir? Valideyn. Birinci valideyn.
Bitdi. İkinci, təbliğat aparan, reklam edən şirkətlər və insanlar sosial şəbəkədə və düşünürəm ki, dolayısıyla da olsa onlar o uşaqların arasında axı hər uşağın əlində bir telefon var faktiki olaraq. Özününki olmasa da valideynin telefonu var. Heç lazım olmayan belə deyək, içəriklər izləyirlər. Lazım olmayan kontent izləyirlər uşaqlar və təbii ki, valideynin telefonu olduğu üçün orada yaş həddi də yoxdur və reklam da bütün uşaqların qarşısına eyni dərəcədə çıxa bilir. Nəticə olaraq uşaq artıq şirin qazlı içkilər deyil, misal üçün çöplü şirələr deyil, hətta chips deyil, daha çox energetik içki içməyə başlayır və bununla özünü çox istəyirəm cool hesab edir ki, yəni mən bunu içirəm. Bir tərəfdən təəssüflər olsun digər ki, tərəfdən də yaş həddi mənim fikrimcə mütləq olmalıdır bu içkilərdə. Necə ki, alkoqol üzərində var, zaten bəzi içkilər üzərində. araşdırmalardan sonra bəzi Avropa ölkələrində və Amerikada da müəyyən yerlərdə artıq siz dediyiniz o yaş həddinə fikir verməyə başlayıblar. Çünki yəni deyirəm, satışın artışı ilə bu qədər müraciət sayı birbaşa paralellik göstərirsə, bu artıq ciddi təhlükədir. Yəni bizdə bunun statistikasını aparan yoxdur. Bizdə statistika Heç bir şeyin statistikası falan yoxdur. Əsas odur ki, karnitin var, misal üçün. B qrup vitaminləri var ki, biz bilirik ki, əslində B qrup Varmı, yoxmu? vitaminlər digər vitaminlərə nisbətdə, əgər bədənində tutaq ki, B qrup vitaminlərin əksikliyi yoxdursa və biz belə deyim, gərəksiz təyinat vermiş oluruq da, əgər elə belə götür B qrup vitamini içdiriksə və yaxud inyeksiya formasında təyin ediriksə, biz artıq kanserogen hüceyrələrin yəni artmasına gətirib çıxarırıq və bu barədə var tədqiqatlar ki, sırf B qrup vitaminləri kanser hüceyrələrinin artımına gətirib çıxarır və həmin B qrup vitaminləri energetik içkilərin hamısında faktiki olaraq var, növündən və markasından asılı olmayaraq. Əslində vitaminlərin aşırı istifadəsi barəsində də mən səhifədə bu barədə məqalə paylaşmışdım ki, bizim valideynlərimiz xoşlayır axı aşırı vitamin versin, immuniteti dırnaq içində gücləndirsin. O barədə də araşdırma var idi ki, bizim hansı onko xəstəliyə yönümlü olduğumuz genetik olaraq araşdırılmayıb. Ona görə biz bu güya ki vitaminləri içib gücləndikdə əslində sadəcə sağlam hüceyrələri yox, eyni zamanda onko hüceyrələri də qidalandırırıq. Ona görə nəyinsə çaşmazlığı varsa, biz onu gərək araşdıraq, sonra bu vitaminlərə keçək. O ki qaldı, siz dediyiniz kimi energetik içkinin içində güya ki olan vitaminlərdən söhbət gedir ki, buna da heç inanmıram. Təbliğ olunan şeylərin 90%-i təəssüflər olsun ki, müasir dünyada yalnız zərərli şeylərdir. Siz dediyiniz kimi güya ki, dırnaq içində deyək, energetik içki içməklə kul olurlar, yaxud tütün məhsullarını çəkməklə kul olurlar, yaxud nə lazımsız şey varsa, bunun təbliği gedir. Amma bu o demək deyil ki, biz bu çirkə, bu belə deyək də, satılmış, pula satılmış dünyada bunlara dəstək olmalıyıq. Hər kəs ilk növbədə öz vicdanı ilə, öz mənliyi ilə buna qarşı çıxmalıdır. Çünki bugün sənin uşağının başına bir şey gələcək, sabah o birisinin uşağı. Nəyə görə biz gözləməliyik ki, bizim bu yeniyetmələrimiz, gül kimi uşaqlar başlarına nəsə gəlsin, başlarına daş dəysin, ondan sonra ayılsınlar. Ona görə gücümüz çatdığımız qədər biz əlimizə keçən informasiyanı valideynlərlə paylaşmağa çalışacağıq və onlardan da xahişim bundan ibarətdir ki, lazımsız, mənasız, sadəcə trenddir deyə, brenddir deyə kimsə bunu reklam eləyib deyə bu yeməklərdən, içkilərdən, dərmanlardan uzaq dursunlar. Dəyərli valideynlər, övladlarımızın yediyi, içdiyi bütün qidaların tərkibi ilə maraqlanmaq, onları araşdırmaq biz valideynlərin borcudur. Çalışın ki, övladlarınızı zərərli qidalardan bacardığınız qədər uzaq tutun.